Qarabağdakı separatçı rejim Laçın-Şuşa yolunda mülki şəxslərin hərəkətinin təhlükəsizlik səbəbindən qadağan olunduğunu bəyan edib. Rəsmi səbəb kimi yolun ətrafında Azərbaycan ordusunun bölmələrinin olabilmək ehtimalı göstərilir. Günlərdir hərbi ekspertlər qondarma rejimin tək nəfəsliyi olan Laçın koridorunun bağlanması nəticəsində Ermənistanın bütün hərbi əməliyyat cəhdlərinin süquta uğrayacağını deyirdilər. Qondarma rejimin bu məlumatı yayması isə artıq ordumuzun bu istiqamətdə kifayət qədər ciddi uğurlarından xəbər verir.